Tamam aziz izleyiciler, bugünkü mevzunuz bayra gitmeyle bağlı problemlerdi ki mesela olabilir ki her hansı bir gün uyanırsınız ve görürsünüz ki karın ağrı şikayetleriniz var ve hemen gün ərzində siz çox bayra gedirsiniz. Gəlin danışaq görək bu kimi şikayetlerin arkasında hansı xəstəliklər dayanır. Çox bayıra gitmenin arkasında dostlar, en çok dayanan sebep infeksiyon, dəqiq desək bakteriyal veya virus mənşəli infeksiyalar dayanır. Bu ne demektir? Yani biraz mövzunu açaq. İnfeksiyon bakteriyal ne demektir? Biz mesela ola bilər ki, bir rayondan başka rayona səyahat ederek. Bu zaman həmin insanda bir infeksiya varsa, o bizə yoluxa bilər və biz buna reaksiya göstərə bilərik. Ola bilər ki, həmin insanın immuniteti həmin bakteriyaya qarşı davamlıdır, biz isə yox. O zaman biz buna məhz qarın ağrıları şəklində infeksiya tutuluruq və qarın ağrıları şəklində reaksiya veririk və həmin gün ərzində orqanizm cəhd göstərir ki, bunu özündən uzaqlaşdırsın. Və bu özünü çox bayıra getmə şəklində göstərir və biz gün ərzində 4 dəfə, 5 dəfə tualetə gedə bilərsiniz. Bundan başqa nə səbəb ola bilər ki, biz daha çox bayıra gidək? Məsələn, ola bilər ki, bir meyve yiyəsiniz və o çürümüş olsun. Həmin meyvənin çürümüş hissəsində bakteriyalar yerləşir ki, ola bilər məsələn, almadı bir dişdə alarsan, amma məsələn, müəyyən bir hissəsində çürümüş olar, fərqinə varmarıq, amma həmin nahiyədə olan bakteriyalar bizim gedir bağırsağımızda infeksiya yaradır və orqanizm ona reaksiya verir. Bu infeksiya nəticəsində biz başlayırıq çox bayıra getməyə. Bu məsələn marketdən aldığımız məhsullarda da baş verə bilər. Deyək ki, bir məhsulun vaxtı keçər, biz onu alıb yeyəriksə, bu zaman həmin məhsulun vaxtı keçməsinin nəticəsində həmin məhsula bakteriya yerləşir və bu bakteriyalar artıq bizim bağırsağımızda infeksiya və yaxud biz bununla zəhərlənir. Bu zaman bayıra getmələrin sayı artır. O demək deyil ki, biz bir qida ilə zəhərlənirsə, biz tamamilə bir şok vəziyyətində olmalıyıq və yaxud bizi təcili yardım aparmalıdır. Bu o demək deyil. Minimal bir zəhərlənmə də ola bilər və bu siz qaytarma, çox bayıra getmə şəklində də buna reaksiya verə bilərsiniz. Bu ilkin amillərdir ki, infeksiyalar, viruslar məhz bizə tez bir zamanda bağırsağımızı, orqanizmimizi tutur və biz buna reaksiya veririk və çox bayıra getmiş oluruq. Heç bir infeksiya olmadan bağırsağın qıcıqlanması sindromu var. Bu nə deməkdir? Bağırsaq öz-özündən aktiv bir şəkildə qıcıqlanır. Heç bir xəstəlik yoxdur, heç bir bakteriya, virus yoxdur, amma siz gün ərzində bəlkə bir 5 dəfə, 4 dəfə tualetə getmək istəyirsiniz və qarın sancıları olur sizdə. Bu nəyə görə bağlıdır? Tək bununla müşahidə olunmur. Bu bağırsaq qıcıqlanması sindromudur artıq. Belə bir xəstəlik var. Bu özünü bəzən də məsələn o şəkildə göstərir ki, 2-3 gün sizdə bayıra getmək yoxdur. 2-3 gün hər şey normaldır və yaxud gec bayıra gedirsiniz. 2-3 gün sonra isə artıq siz hər gün tualetdə qalırsınız. Bütün vaxtınız və yaxud yola çıxırsınız, özünüzü narahat hissedirsiniz, tez tualetə getmək istəyirsiniz. Bu isə artıq sizin bu qıcıqlanmış bağırsaq sindromu və yaxud xəstəliyi olmanız anlamına gəlir ki, siz tez bir zamanda bayıra getmək istəyirsiniz. Bunun səbəbində nə yatır? Təəssüf ki, bu tam şəkildə bilinmir dostlar. Bunun müalicəsi isə həmin sinirlərin fəaliyyətinin biraz zəiflədilməsidir, dərman preparatlardır və biraz da psixoloji müalicədir. Yəni siz əgər bu hallar müşahidə olunursa, o dəqiqə durub tualetə getməli deyilsiniz. Yəni buna artıq bağırsaq tərbiyəsi deyirlər. Gündə 2 dəfə səhər və axşam və yaxud bu günorta da ola bilər, axşam da ola bilər. 2 dəfəyə getmək normal sayılır, amma 3, 4, 5 dəfə artıq siz tualetə gedirsiniz və yaxud tualetə gedirsiniz, nəcis yoxdursa, bu artıq bir şeylər deməlidir ki, sizdə bağırsaqların tərbiyəsi səhv gedib. Siz hər qarnınız ağrıdıqda tualetə gedərsinizsə, bu zaman səhv tərbiyə olunmuş olur. Təbii ki, günorta, səhər, axşam bunlar insanın rahatlığına amillərdir. Amma ümumi anlamda isə, əgər gündə 4-5 dəfə hər qarnınız ağrıdıqda tualetə gedirsinizsə, bu artıq bağırsaqların bir şey nəcis olduqda, artıq bir qida bağırsaqda olduqda onun aktiv şəkildə yığılmasına və sizin tualetə getməyinizə səbəb olur. Yəni bu artıq bir həm də psixoloji müalicəyə daxil olur. Yəni burada həm bağırsaqları aktiv yığılması müalicə olunur, həm də psixoloji olaraq müalicə aparılır ki, siz öz-özünüzü tərbiyə etmiş olursunuz.
Daha bir xəstəlik isə dostlar, bağırsağın iltihabı xəstəlikləridir. Məsələn, bu artıq genetik xəstəliklərdir. Eşitmiş ola bilərsiniz, məsələn, morbus Crohn ola bilər, Crohn xəstəliyi ola bilər, məsələn, kolit xəstəliyi ola bilər. Bunlar bağırsağın iltihabı ilə gedən xəstəliklərdir. Yəni bunda siz heç bir günah daşımırsınız, heç bir çürük meyvə yeməmisiniz, amma sizdə bu xəstəlik ortaya çıxa bilər. Bu genetik yatkınlıq bunda önəmli rol oynayır. Bu xəstəlik ortaya çıxa bilər. Bu necə müalicə olunur? Bu xəstəliklərdə uzun müddətli, daimi, həyat boyunca sadəcə dərman atılmaqla müalicə olunur. Bu kimi xəstəliklərdə də tez bayıra getmə müşahidə olunur. O cümlədən qan axma kimi amillər də ola bilər. Məsələn, bayıra getmə zamanı qan müşahidə olunur. Məhz bu xəstəliklərdə də həm də əslində bayıra getmədə çətinlik də ola bilər. Yəni, bunun dəyişimi baş verir. 2-3 gün ola bilər ki, siz bayıra tez-tez gedirsiniz. 2-3 gün ola bilər ki, siz bayıra getmədə çətinliyiniz var. Bu zaman qan alınmalıdır sizdə. Qanın iltihab parametrlərinə baxmaq lazımdır, infeksiyon dəyərlərinə baxmaq lazımdır və yaxud bağırsaq müayinəsi sizin üçün bildiyiniz koloskopi, yəni birbaşa girib bağırsağa baxmaq lazımdır ki, bağırsağın divarının iltihabı var yoxsa yox. Yəni bu xəstəliklərin spesifik görüntüsü bağırsaq üçün önəmlidir. Məhz bu yolla bu xəstəlikləri də inkar etmək və yaxud təsdiqləmək olar sizdə bu varmı, yoxsa yox. Ən çox rast gəlinən xəstəliklərdən biri isə dostlar, buğdaya qarşı davamsızlıqdır. Bu nə deməkdir? Ola bilər ki, siz buğda məhsulları yeyirsiniz, amma bu sizdə həzm olunur. Bu da gətirib bizdə çox bayıra getməyə səbəb ola bilər. Bu o deməkdir ki, yediyimiz məhsullar bizdə həzm olunmur. Səbəb? Onu həzm edən enzimin çatışmaması. Ona görə siz özünüz də yediyiniz qidaya diqqət yetirməlisiniz ki, hansı qidalardan sonra siz daha çox bayıra gedirsiniz. Bu, ümumiyyətlə, yediyiniz qidadan asılıdır, yoxsa heç bundan asılı deyil. Əgər yediyiniz qidadan asılıdırsa, bu zaman o qidadan imtina etməlisiniz, təəssüf ki, çünki orqanizm bunu həzm edə bilmir, buna qarşı iltihab yaranır, onu özündən uzaqlaşdırır, onu bir yad bir şey kimi görür. Bəli, əgər onu həzm edən bir maddə bizdə çatışmırsa, o zaman onu orqanizm yad olaraq qarşılayır və onu uzaqlaşdırmağa çalışdığı üçün sizdə çox bayıra getmə ortaya çıxa bilər. Ən önəmli səbəblərdən biri isə dostlar, antibiotik içməkdir. Bu el arasında da məncə çox məşhurdur. Antibiotik içən insan yanaşı göbələk dərmanları da içməlidir. Çünki antibiotik bir müddətdən sonra bizim bağırsaq florasını məhvinə gətirib çıxardır və bunun nəticəsində də bağırsağın iltihabı yarana bilər. Həm göbələk dərmanı qəbul edilməməsinə bağlı, həm də antibiotikə davamsızlığa qarşı bağırsaqların iltihabı yarana bilər. Ümumiyyətlə, çalışın ki, antibiotikə dərmanı qəbul edirsinizsə, əgər və sizdə çox bayıra getmə halları müşahidə olunursa, bilin ki, bu sizin içdiyiniz antibiotikə də bağlı ola bilər. Bundan başqa, ən çox rast gəlinən səbəblərdən biri isə dostlar, qalxana bənzər vəzin funksiyasının yuxarı olmasıdır. Dediyim kimi, bir öncəki videolarda da izah etmişdim, qalxana bənzər vəz orqanizmin aktivliyindən sorumludur. Yəni, bizi əslində idarə edən ən önəmli orqanlardan biri də məhz qalxana bənzər vəzdir, onun hormonudur. Əgər qalxana bənzər vəz çox aktiv şəkildə funksiya göstərdiyi üçün bağırsağın yığılma qabiliyyətini də artırır və biz çox bayıra gedirik. Bu kimi amildə və yaxud bu xəstəlikdə də bizim bayıra getmə hallarımız çox olur. Bundan başqa hormonal xəstəliklər də var, amma ilk öncə bu saydığım ən çox ortaya çıxan amillər inkar olunduqdan sonra demək olar ki, və yaxud axtarmaq olar ki, sizdə hormonal bir problem var yoxsa yox. Təbii ki, hipertireoz qalxana bənzər funksiyasının yuxarı olması da hormonal problemdir, amma başqa hormonal xəstəliklərdə də olur ki, biz bayıra getməyə daha çox meyilli oluruq. Amma bu saydığım amillər daha çox rast gəlinir, ona görə bunlar müayinə olunub inkar edilməlidir. Bugünlük bu qədər dostlar, nəyə görə çox bayıra gedirik, bu haqda danışdıq, ümidvaram bu sizə aydın oldu, hansı hallarda müşahidə olunur ki, bizdə çox bayıra getmə halları müşahidə olunur. Bu kimi halları özünüzdə müşahidə edilib və uyğun bir həkimə yaxınlaşa bilərsiniz dostlar. Bugünlük bu qədər dostlar. Sağ olun, sağlıqla qalın. Növbəti videolarda görüşənədək.